Gəlin görək. Şlyapa zahidçi, şapka zahiddi. Siz əslində o şapka fəaliyyətində məşğul olubdu, amma ləqəbi şlyapa zahiddi. Zahid Niftalıyev tərtər işinə aidiyyəti olan bir şəxs deyil. Amma şlyapa zahid, Zahid Niftalıyev Nəcməddin Sadıqovun makleri olubdu. Azərbaycan ordusunun boz kardinalı olubdu. Və bütün pul əməliyyatları, bütün təyinatlar, zabit və digər təyinatlar məlum olmuş və müəyyən məlum olan və müəyyən olunmuş qiymətlər əsasında məhz Şlyapa Zahidin vasitəsilə həyata keçirilibdir. Və Şlyapa Zahidin siz bilirsiniz ki, bir müddət əvvəl məhkəməsi oldu və məhkəmə onu 10 min cərimə ilə kifayətlənərək, başqa bir maddə üzrə də irəli sürülmüş ittihamla günahsız bilərək azad etdi məhkəmə zalında. Bəli. Bəs bu nə idi? İndi tutulmaq nə idi? İndi icazənsə mən məsələyə aydınlıq gətirim. Məsələ burasındadır ki, Tərtər qətliamını törətmiş, Azərbaycan dövlətinə qarşı ağır cinayəti törətmiş, belə deyək adından. Həmin çətə bu gün də iş başındadır. Dövlət Təhlükəsizlik Xidməti Şlyapa Zahidə dair iş açmışdı. Hərbi prokurorluq neylədi? Düşdü qabağa, Şlyapa Zahidi həbs elədi. Tamam başqa bir deməli, ittihamlarla ona iş açdı. Artıq bu başdan bəlli idi ki, bu ittihamlarla tutulmayacaqdı. İşi əvvəlcə, deməli, bu adam Bakıda olub. Bütün fəaliyyəti Bakıda olubdu. Amma bunun işini niyə saparıb çıxartdılar Gəncə Hərbi Məhkəməsinə? Oradan da ötürdülər Tərtər Hərbi Məhkəməsinə. Və Tərtər Hərbi Məhkəməsində məhkəmənin sədri Azərbaycan hərbiçilərinə Tərtər qətliamı zamanı onlarla hərbiçiyə saxta dövlətə xəyanət ittihamı çıxarmış və artıq həmin ittihamlar bilirsiniz, ləğv olunub. O adamlar bəraət alıb, həbsdən çıxıbdır. Həmin o cinayətkar çətənin üzvü İlqar Quliyev məhkəmənin sədri Zahid Niftalıyeva bəraət verdi. Amma onun böyük mənimsəmə işi təbii ki, DTF-də var idi və bu dəfə o DTF tərəfindən saxlanıldı. İndi bu dəfə sadə xalq dilində desək, 50 ayaqlı getdi. Amma nə qədər ki, Xanlar Vəliyev vəzifədədir, nə qədər ki, İlqar Quliyevlər vəzifədədir və belələri də en qədərdir və bütün bu oyunbazlıqlar davam eləyəcək. Bu, əslində dövlətin hüquq sisteminə təhqirdir. Təsəvvür eləyin, bir adam mühakimə olunur, heç bir ay da keçməyib o məhkəmədən, 15 gün keçib ya 20 gün keçibdir. Bəraət alır, bunun ardınca buna 42 milyon deməli, dövlət əmlakını mənimsəmə, və ya xərcləmə ittihamı verilir və bu adam yenidən həbs olunur. Bu, Azərbaycan dövlətinin hüquq sisteminə təhqirdir, üzr istəyirəm, başqa ifadə tapmıram. İndi bu adamlardan həmin o kimlərisə qorumaq məqsədi ilə fərqli ittihamlarla həbs edən hərbi prokurorluqdan, hərbi məhkəmələrdən ciddi şəkildə sorğu tələb olunmalıdır, izahat tələb olunmalıdır ki, bunların məqsədi nədir, niyyəti nədir. İndi bax, bütün bu mənzərəni çox cüzi bir şeyi dedikdə, ordudakı korrupsiyanı demədik, çünki Tərtər qətliamının müzakirəsi, onun ictimailəşməsi ordudakı acınacaqlı vəziyyəti üzə çıxardı və biz sizlə bundan əvvəl nədən danışdıq? Biz dedik ki, hətta Rusiya ilə biz hərbi qarşıdurma reallığı ilə də üzləşə bilərik. Hansı orduyla? Daha doğrusu, hansı ordu komandanlığı ilə? Bunlarla mı? Əlbəttə, bax, o zaman gəldi, yetişdi ki, artıq onlardan ordunu təmizləmək lazımdır. Bugün bir neçə generalın kənarlaşdırıldığı deyilir. Müdafiə Nazirliyi heç bir açıqlama vermir. Diqqət yetirirsiniz. Bəli. Nizam Osmanovun vəzifədən getməsi deyilir. Nizam Osmanov faktiki Müdafiə Nazirinin müavini, maddi texniki təminat baş idarəsinin rəisi idi. Sual olunur ki, gedib getməyibdir. Zakir Həsənovun, Müdafiə Nazirinin öz bacanağı Elxan İbrahimovun getdiyi barədə məlumat verilir. Gedib ya getməyib. Əslində isə, məndə olan məlumata görə, 8-ə dək generalın artıq kənarlaşdırıldığı məlumdur. Davamı gəlsin. Azərbaycan əskəri, Azərbaycan zabiti o
44 günlük müharibədə, Tovuz hadisələrində, Aprel döyüşlərində fədakarlıq, qəhrəmanlıq göstərmiş bizim hərbiçilərimiz məhz o qəhrəmanlığa, o fədakarlığa layiq rəhbərliyə layiqdirlər. Ona uyğun rəhbərliyə layiqdirlər. Və mən düşünürəm ki, bu proses davam eləyəcək. Ordu bugün Azərbaycan üçün əvvəlkindən qat-qat böyük əhəmiyyət kəsb eləyir. Bax, bayaq danışdığımız, müzakirə etdiyimiz hadisələr kontekstində və ümumiyyətlə bizim bölgə heç zaman sakit bölgə olmayacaq. Biz bunu nəzərə almalıyıq. Və artıq bu proses, belə deyək də, bir hüquqi, normal, sağlam relsə keçməlidir. Budur baş verən.